Salam. Bugün Avropa xəritəsinin izahını verirəm. İlk əvvəl başlayırıq. 25-ci nömrədən, yəni qadın ayaqqabısına oxşar bir hissə ki, bu da İtaliyadır. Qeyd edirik, İtaliya. 25 İtaliya. İtaliyanın yuxarı hissəsində 24 rəqəmi var və 24 rəqəmi də İsveçrəni əhatə edir. İsveçrədir bu da. İsveçrə. 32 yuxarı qalxdıqca baxırıq. 32 demək Almaniyadır. Almaniya yazırıq A hərfi ilə Almaniya. Bəs 31 hara oldu? Bura Fransadır. Fransa. Fransa demək 25 İtaliya, 31 Fransa, 24 İsveçrə, 32 Almaniya. Bəs sol tərəfə gəldikdə 30 haraydı? İspaniya. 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 Bəs 29 Portuqaliya idi. Portuqaliya idi. Yenə baxırıq. 32 Almaniya, 31 Fransa, 30 İspaniya, 29 Portuqaliya. 24 İsveçrə, 25 İtaliya. Bura qədər möhkəmləndirdik. İndi baxırıq yenə. 32-dən yuxarı hissədə var 8. Demək 8 xırda bir rəqəmdir. Bura Niderland. Əslində Niderlanddır. Niderland. Yəni Hollandiya. Niderlanddan da yuxarı adalara baxırıq. Böyük Britaniya. Böyük Britaniyadır bu. 14. 13 haraydı bəs? 13 də İrlandiyadır. İrlandiya. İrlandiya. Demək bura Böyük Britaniyadır 14. 13 İrlandiya. 8 də Niderlanddır. 32 Almaniya, 33-ə baxırıq artıq. 33 Polşa. Polşa. Bu hərfi ilə qeyd elə. 34 Belarusiya. 35 Ukrayna. Ukrayna. 36-da hamımızın bildiyi elə Rusiya. Yenə baxdıq 33 Polşa, 34 Belarusiya, 35 Ukrayna, 36 Rusiya. Bura qədər möhkəmləndirdik. İndi baxırıq Baltikyanı ölkələrə baxırıq. 12, 11, 10. Bu ərazini belə qeyd edirəm. Xırda olduğundan yaza bilmirəm. 12 Litva, 11 Latviya, 10 Estoniya. 10 Estoniyadır, 12 Litvadır, 11 Latviyadır. Bu ərazilər Litva, Latviya, Estoniya. Bu cür ardıcılıqla 12, 11, 10 Estoniya. Bunu da bildik və daha yuxarı qalxdıqca Skandinaviya ölkələrini görürük. Demək 28, 27, 28, 27, 26. Demək 28 hansı idi? 28 Finlandiyadır. Finlandiya. Finlandiya sözündə i olduğundan elə 27-ni də biz İsveç götürürük. İsveç. 26-da oldu Norveç. Demək Finlandiya 28, 27 İsveç, 26 Norveç. Bunlar da oldu Skandinaviya ölkələri. Bəs Baltikyanı ölkələr hansı idi? 12 Litva, 11 Latviya, 10 Estoniya. Bunu da öyrəndik. İndi daha aşağı hissələrə gəlirik. Demək, demişdik ki 25 İtaliya idi, çəkməyə bənzər. Yəni çəkmə, belə deyək də, bu qadın ayaqqabısının ayaq hissəsi ilə bərabər, ayaq hissəsi ilə bərabər Yunanistandır 18. Bax, bu 18-i yazırıq Yunanistan. Yəni ki, İtaliya ilə aşağı qadın ayaqqabısının, belə deyək də, aşağı hissəsi ilə bərabər olan Yunanistan oldu 18. Yunanistanla da paralel olan elə 37 Türkiyədir. Türkiyə. Demək, hara oldu? Türkiyə oldu. Yunanistan 18 oldu, 37 Türkiyə oldu. İndi aşağıda bir adanı görürük. Bu 42-də olan adadır. Bura haradır? Bura Kritdir. Bəli, Krit. Bəs yaxşı, 42 Krit oldu. Bəs 38-də də bir ada var axı. Bu Siciliya adasıdır. Siciliya yazırıq. Siciliya adasıdır. 38 Siciliya. Siciliyadan sol tərəfə 41-də var. 41. Bura 41 olan Karfagendir. Karfagen. Bura yazırıq Karfagen. Karfagen artıq Afrika ərazisidir. Fikir verirsiniz. Yəni aşağı hissədə Afrika ərazisidir 41. Bəs burada Sardiniyanı da göstərir. Bu 39-dur Sardiniya. Bax, burada bu ərazidir 39.
40 olan ərazi isə artıq Korsikadır. Bu da Korsika adalarıdır. 39 Sardiniya, 40 Korsika. Bunu da bildik. Daha mərkəz Avropa hissəsinə keçirik. 18 dedik Yunanistandır. 18-in yuxarı hissəsinə baxırıq. Xırda, balaca 4 ərazisi var ki, bax bu 4 Makedoniyadır. Makedoniyadır 4. 3 də var ki, bu Albaniyadır. Nöqtə qoyuram ki, bilək. 4 Makedoniyadır. 3 demək 3 ərazisi Albaniyadır. 1 və 2 də var ki, Montenegrodur. 1, 2 də Kosovodur. 1 və 2. Baxın, nöqtə qoyuram, xırda nöqtə. 1 və 2, Montenegro, Kosovo. Bu hissədir. Burada var ki, bir də 17 rəqəmi var. 17 də ki, Bolqarıstandır. Təbii ki, 17 Bolqarıstan, Osmanlıya, yəni Türkiyəyə yaxın ərazidir. Bax, fikir verək. Bir də 19 da, 17 Bolqarıstan da, 19 da Rumıniya olacaq. Rumıniya olacaq 19-da. 16-nı da dedik. 16 demək, 15, 16-ya da baxaq. 15 Bosniya Hersegovina idi. 16 da Serbiyadır. Bax, bu hissədə Serbiyadır. Bax, bu hissədə 15, 16. Burada qaldı 5. 5 ərazisi Sloveniyadır. Sloveniya 5. 22, 23 qalır. 22, 23 ərazisinə diqqətlə baxırıq. 22 Avstriyadır. Avstriya yazıram. 23 də Macaristandır. Macaristan. 22 Avstriya, 23 Macaristan. 20 Çexiya, 21 də Sloveniyadır. Bunu da yazdıq. Çexiya, Sloveniya. Və burada xırda bir rəqəm var, 6 var. Bu yaddaşımıza saxlayaq bu ərazini. 6 ərazisi xırdadır, Moldova ərazisidir bu. Yəni Ukrayna ilə Rumıniyanın arasında yerləşir. Bu Moldova ərazisidir. Yəni xəritəmiz Avropa xəritəsi haqqında bu qədər. Ümid edirəm ki, bu xəritə bir çox abituriyentlərin və müdavimlərin köməyinə çatacaq.